Ərməni işğalından azad edilmiş bütün şəhər və rayonların baş planı hazırlanacaq. Report xəbər verir ki, bunu şəhər salma və arxitektura komitəsinin sədri müavini İlqar İsbatov bildirib. Qarabağın yenidən qurulması zamanı mədəni tarixə abidələrin özünə məxsusluğu qorunub saxlanılacaq. Biz həmçinin yüksək standartlı yeni kənd və qəsəbələrin yaradılmasını qarşımıza məqsəd qoymuşuq. Bərpa işlərini yerli mütəxəssislərlə yanaşı xarici mütəxəssisləri də cəlb etməyi düşünürük. İşğaldan azad edilmiş ərazilərin bərpasına müxtəlif yanaşmalar var. Məsələn Şuşa tarixi şəhərdir. Burada bir sıra mədəniyyət abidələrinin bərpa nəzərdə tutulur. Amma elə şəhər və rayonlar var ki, tamamilə dağıdılıb. Bu tipli ərazilərin qurulmasında fərqli yanaşmalar olacaq. Həmin şəhərlər ən müasir tələblərə əsaslanaraq tam yenidən qurulacaq deyə o qeyd edib.